اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله واصحابه اجمعين اما بعد السلام عليكم ورحمه الله وبركاته دافلي مسلمون تبي دير كي salamatlıq, sevgi, mərhəmət dini olduğunun hər addımında görünmüşdür. Dinin hər addımında, hər başlanğıcında, hər kəs bir-biri ilə görüşdükdə salamlaşmayla başlaması bu alemlərin Rəbbi Allahın insanlar üzərində qoyduğu bir sevgi bağıdır. Bəli. Assalamu aleykum kəliməsinin yaranması. Yəni insanlar bir-biri ilə görüşəndə ki, bir-birinə salamlaşıb fərqli sözlərlə salamlaşırlar, əslində bunun başlanğıcı ilk yaranan insan Adəm aleyhissalamdan başlamışdır. Bəli. Çünki Allahun Resulü sallallahu alayhi və sallam səhih bir hədisdə İmam Buxari və Müslim hadislə rivayet etmişdirler. Orada buyururcu. Allah Subhanahu taala Adem aleyhissalamı öz simasında yaratdı. Yəni insan simasında yaratdı. Və ona əh, çox uca boy vermişdi. Adem aleyhissalam bəşəriyətin ən hündür boylusudur. Və cənnətdə də bütün insanlar babamız Adam boyda olacaq. Allah Subhanahu taala bizləri də o hündür boylu gözəl babamız Adem alayhissalamla birlikdə cənnətdə etsin. Amin. Allah Subhanahu taala Adem alayhissalamı yaratdıqdan sonra eləcə Adem alayhissalam asqırır və həyatı başlayır. Həyat asqırmaqla başlamışdır. İlk insanın heykəli asqırdıqdan sonra ...heleket etmeye başlamıştı... ...ve o etrafına baxır, ...bakır, bakır... ...ve deyir... ...elhamdülillahi rabbil alemin... ...bütün bu alemleri... ...Yaradan Allah'a hamd olsun... İlk sözü bu olmuştur... ...elhamdülillahi rabbil alemin... ...bütün bu alemleri... ...Yaradan Allah'a hamd olsun... ...yani ne güzelliktir... ...bu yaratmıştır... <laughs> Allah subhanahu teala Adem aleyhisselama deyir, ey Adem, gördüğün o toplumlar meleklerdi. Get onlara salam aleykum de. Git onlarla salamlaş. Adem aleyhisselam meleklere doğru gedir. Ve onlara çatdıqda deyir, Esselamu aleykum. Çünkü Allah subhanahu wa ona demişti. İzheb fesellim ala ulaike nfar, ve hum neferun minel melaike. Git, Onlar meleşler destesidir. Git onlara salam ver. Festemi'a ma yecibuke fe inneha tahiyyetuke ve tahiyyetu zurriyetik. <laughs> ve salam verdik de işte, dikkatli ol. Yadında sakla. <laughs> Sizin salamlaşmanız və onların sənə verəcəyi cavab sənin və səndən sonra bütün zürriyətinin üzərində olacaq salamlaşma qaydasıdır. Hə, deməli ilk salamlaşma salam verən olmuşdur babamız Adəm (əleyhissalam). Və ilk cavabı verən də olmuşdur mələklər. Və Adəm (əleyhissalam) gəlir mələklərə deyir: Assalamu aleykum. Meleklər də onun cavabında deyirlər. Ve aleykessalam ve rahmetullah. Deməli Adem aleyhissalam deyir: Sizə Allahın sağlamlığı, salamatlığı olsun. Onlar isə cavabında deyirlər: Sənə də Allahın salamatlığı və rəhməti olsun. Onlar artırırlar burada rəhmət sözünü. Ona görə də dəyərli müsəlmanlar kim görüşərkən biri-birinə assalamu aleykum deyirsə və əks tərəf də aleykum salam və rahmetullah belə gözəl cavabını qaytarırsa bunlar babamız Adəmin və Allahın təmiz məxluqlarından olan mələklərin salamlaşmasını təkrar etmiş oluruq peyğəmbərin və mələklərin davamçısı olmuş oluruq bu işdə. Ona görə də salamlaşmaya çox önəm vermək lazımdır. Dünya xalqları arasında bütün xalqlarda salamlaşma vardır. Hətta yerli salamlaşma növlərimizə qədər. Amma biz bilək ki, kim salamlaşarkən Allahın da rızasını qazanmaq istəyirsə O zaman Allahın öyrətdiyi formada salamlaşaq. Yəni əslində insan bir-birindən soruşa bilər. Necəsən? Sabahın xeyir. Gün ortan xeyir. Axşamın xeyir. Bu ərəbcə də var. Masaul xeyr. Masaul nur. Yəni sabahın xeyir, axşamın xeyir kimi də vardır ifadələr. Amma biz bilək. Birinci demək lazımdır. Assalamu alaykum. Sonra dey, axşamın xeyir olsun. Canın, başın sağlamdırmı? Yaxı bax, danışıq 1-ci Assalamu alaykumla başlamalıdır. Niyə? Çünki kim bir-birinə dəyərsə, sabahın xeyir, keyfin necədir, halın necədir, bu cür danışıqla başlayarsa, o adam özünə dost qazanar. Əks tərəfin qəlbini sevgisine səbəb olur çünki halını keyfini soruşur amma Allah yanında mükafat qazanmaq üçün savab qazanmaq üçün isə Allahın öyrətdiyi formada başlamaq lazımdı bir gün Allahın Resulü sallallahu alayhi ve sellem cemaat ilə birlikdə oturmuşdu bir nəfər daxil oldu dedi əs-sələmu aleykum Meclisten bir nefer cevabını qaytardı. Resulullah dedi: on. Sonra diğer birisi geldi dedi: Esselamu aleykum ve rahmetullah. Bak, ve rahmetullahı artırdı. Resulullah dedi: 20. Diğer birisi geldi dedi: Esselamu aleykum ve rahmetullah ve berekatu. Bak, ve rahmetullah ve bir de ve berekatu bunu artırdı. Resulullah sallallahu aleyhi ve sellem dedi 30. Yanındakiler dediler ya Resulullah bu say ne içindi böyle? Neyi sayırsan? Dedi birinci şahs dedi Esselamu aleykum Ona on savab yazıldı. İkinci şahs dedi Esselamu aleykum ve rahmetullah Ona icirimi savab yazıldı. Diğeri ise dedi Esselamu aleykum Və rəhmetullah və bərəkətu ona 30 savab yazıldı. Bax bu hədisdə biz bir neçə şey öyrəndik. 1. Hər üçünə görə savab vardır. Yəni biri desə Assalamu aleykum tam salamlaşmışdır və savabı da yerindədir. Amma kim artırırsa deməli mükafatı da çoxalır. Amma bu çoxalma hara qədərdir? Assalamu alaykum ve rahmatullah ve berekatuhu. Tamamdır. Düzdür, bəziləri vel mağfiratu artırır buna. O səhih deyil. Səhih olanı Assalamu alaykum ve rahmatullah ve berekatuhu. Bura qədər sonudur. Ən mükəmməl salamlaşma budur. Ona görə də biz bu formada salamlaşaq ki, bunun mükafatını da alaq Bir də biz cənnət əhlinin salamlaşması kimi salamlaşmış oluruq. Çünki biz unutmayaq. Allah Subhanahu taala Qurani Kerimdə cənnət əhli də bir-birini görəndə bir-birinə deyirlər: "Əs-sələmu aleykum. Allahın salamatlığı olsun üzərinizə." Buna dəlil Əhsab surəsi 44-cü ayədə keçən ayə deyir ki, "Orada Allah Subhanahu taala buyurur ki cənnət əhlinin bir-birinə görüşməsində tahiyyatum yawma yalqawnahu salam onların həmin gün görüşdükdə bir-birinə deyəcəyi sözlər salam olacaqdır. Burada onun qısa forması yazılmışdır. Salam sözü tək deyilməz. Salam sözü tək deyilmir. Salam sözü doğru deyildir belə insanlar bir-birinə desin salam. O dedi mesela ne salam sözü değil. Müslüman, Müslümana, Esselamu Aleykum der. Size Allah'ın salamatlığı olsun. Burada size sözü, yani tek adama da demiyorlar. Düzdür, gramatik değişikliği vardır. Yani gramatikanı, Arap dilini bilenler, olabilsin gramatik olarak sual, salamlaşsınlar. Ama ümumi, Esselamu Aleykum kumla. Yəni assalamu aleykum, sizə salam olsun sözü bütün cinsi öz əhatəsinə alır. Bir nəfəri də, iki nəfəri də cəm olanları da. Qadını da, uşağı da, hamısını öz içinə alır. Amma ərəbcə bilənlər qadına biraz ayrı, uşağa biraz ayrı kimi, uşaq yox 1, 2 nəfərə ayrı-ayrı demə forması var. Bizə lazım deyil o. Sünnəyə görə ən doğru olanı Assalamu alaykum deməkdir. Və yıxda buna artırmaq. Həm də de bu deməli cənnət əhlinin sən demə salamlaşmasıdır. Digər bir surədə də Vaqiə surəsi 26-cı ayədə də Allah subhanahu təala buyurur: "La yasmaun fiha lagwaw wala ta'sima illa qilan salaman salama." Onlar orada, yəni cənnət əhli cənnətdə boş boş sözlər eşitməzlər. Lağ lağı, yəni cənnət əhli oturub bu ona ələ salır, o buna ələ salır. O bunu qəzəbləndirir, o buna söz atır. Heç vaxt belə şeylər yoxdur. Orada deyiləcək söz yalnız salamat ol, sağlam ol sözləridir. Yəni burada salaman salama, sələmə, yəni səni sevindirəcək, qəlbini coşduracaq yalnız gözəl sözlər eşidirsən kinayəli atmacalar deyil. Dünyada olduğu kimi bir insan zəngindir, amma əvvəli yoxsul olub. İnsanlar onu gördüklər, misal üçün gözəl geyimdə, gözəl minikdə gedir, deyir, buna bax heç keçmişinə yadına salmır. Nə iləsin ki o keçmişində yoxsul olub? Nə etməlidir? Səni görəndə sülünməlidirmi yələk ki, sən ondan razı qalasan? Bir keçmişdir yaşayıb. Hər kəsin bir keçmişi vardır. Və yaxud da ki bir gələcəyi vardır. Yəni zəngin də yoxsul ola bilər. Heç kəs buna, eee, kinayə ilə danışmasın. Yəni bax bu qəlbləri sındıran işlərdir. Və yaxud da ki qısqancılıqdır. Gözün götürmür və kinayə edirsən. Bax oradaysa bu sözlər yoxdur. Buna bax, bu da gəldi gör cənnətin harasında istirahət edir dünyada belə idirdi, belə idirdi. Heç vaxt, heç vaxt ən günahkar insan belə ola bilsin ki, o elə tövbə etsin ki. Bəli, bəli, bu belədir dəyərli müsəlmanlar. Bəlkə də bizim heç qəbul edə bilməyəcəyimiz bir vəziyyətdir. Biz düşünürük ki, necə Allah bunu cənnətə salar? Bəli. Allah onu cənnətə salanda sən göz yaşları bu töküb deyəcəksən. Allahım, sən nə qədər mərhəmətliymişsən. Biz nə qədər acımasız insanlarıq. Bağışlaya bilmirik ki, bir-birimizi bağışlaya bilmirik. Ona görə də hətta o qədər bağışlaya bilmir ki, bəzi insanlar. Hətta onun cənnətə getməsini belə qəbul edə bilmir. Hətta bəzi başıpozoqlar vardır deyir, əgər filancəssə cənnətdə olarsa, mənə ora lazım deyil. Bax, bu sözü deyən insan küfr etmişdir və bu sözü deyən insan bu sözü dediyinə görə gizlənməyə yer tapmayacaq. Belə sözlər danışmaq lazım deyil. Gözəl sözlər danışmaq lazımdır. Qəlbi açan sözlər. Hətta görüşərkən Allahın Resulu sallallahu alayhi və sallam bir-birinizin üzünə təbəssüm elərək salamlaşın demişdi. Təbəssüm edərək. Yəni qaşqabaqla salam alaykum deyib qaşqabağını tökmə. Yəni onla nəsə göyə yaşamısan, qaşqabağlısansa və salam da verəndə bildirirsən ki, səni sevmirəm ha. Ancaq ki, borcumu verirəm. Yəni müsəlmanoğda bu doğru deyil. Bu doğru deyil. Buna mükafat yoxdur. Mükafat qaydaya uyğun salamdadır. Çünki Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki, salamlaşın Salamlaşərkən bir-birinizə təbəssüm edin. Çünki o sizin qəlbinizdə mərhəmət yaradır bir-birinizə qarşı. Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur. Eee bu hədisi rivayet edir Enes bin Malik. Deyir ki, Allahın Resulu sallallahu alayhi və sallam mənə dedi ki: "Yə bunəyyə, izə dəxəltə ala əhləkə" fesselm yekunu barakatən aleyka va ala ehli beytik ey oğul ailənin yanına girəndə yani evinə girdikdə bir cəmiyyətə girdikdə orada əs-sələmu aleykum bil cinən ki bu həm sənin üçün həm onlar üçün bərəkətdir bəli dəyərli müsəlmanlar evə girdikdə deyərlər əs-sələmu aleykum Məscidə girdikdə, əgər məsciddə insanlar varsa, namaz qılırlarsa, kitab oxuyurlarsa, o zaman yavaş deyilir bu. Deyilir amma yavaş deyilir. Cəmiyyətə girdikdə, dostlarınızın yanına girdikdə deyin bir-birinizə: "Əs-sələmu aleykum." Bəzi insanlar "Əs-sələmu aleykum" kəlməsini eşidəndə elə zənnedir ki, bu dindarların salamlaşmasıdır. Xeyr Bu müsəlmanların salamlaşmasıdır. Bundan utanmaq lazım deyil. Bunu bu şəkildə bir-birimizə deməliyik. Hətta bəziləri müasir dövrümüzdə onlar salam sözünü e, bu şablon sözü belə götürürlər ki, bu salamlaşma bu cür daha mədəni idi. Daha mədəni idi. Halbuki bu şeytanın öyrətməsidir. Şeytanın öyrətməsidir. Müslümanın da bu şəkildə deyil. Dəyərli müsəlmanlar biz özümüzə təsəvvür edin əhlimizə salam verməklə həm özümüzü ucaldırırıq Allah yanında həm də ki qərlərimiz bir-birinə bağlanır. Çünki Allahın Rəsululu sallallahu alayhi və sallam buyurmuşdur. Əfşus salam ki tə'lū Sizə salam verildikdə onun cavabını eşidiləcək tərzdə qaytarın bu sözü ucaldar. Yəni biri sənə salam verdi, gizli cavab vermə. Hətta hətta məsiri dövrümüzdə bəzilərinə telefonda yazılır və yaxud da ki səslə atır ki, əs-sələmu aleykum. Həmin şəxsin borcudur ki, əgər ona səsli atıbsa, o da səsli ona cavab versin. Aleykəssələm və rəhmətullah desin. Birdən o düşünərsə ki, eee özü-özlüyümdə dedim, məsəl üçün telefonu açdı, gördü ki, e, dostu, qardaşı ona yazıb ki, Assalamu aleykum. O da özü-özlüyündə dedi ki, aleykəssalam. Bəli, bu cavabı səndən qaldırmamışdır. Cavabı səndən qaldırmamışdır. Sən cavab verməməsin. Çünki salamın cavabı salam verənin eşitməsi halında cavabı verilmiş olur. vermesen onun hakkı üzerinde kaldı. Çünkü Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurmuştur ki, beş şey Müslümanın Müslüman üzerinde hakkıdır. Onlardan biri de değil. Salam verdi işte ona aleyka salam demesi. Eğer demese hakkına girmiştir. Kıyamet günü o hakkını kaytarmalıdır. Ona göre de biri sana telefonda yazdısa, Esselamu aleyküm Özdüyünə cavab vermə, ona cavab göndər. De: "Əleyküssəlam və rəhmətullah." Sünnə budur. Bunu etməsən sünnənə izra etməmısan. Çünki salamın ədəbindəndir bu. Əşidiləcək tərzdə cavab vermək. Bəzən "Əllə" başla cavab verilir. "Əllə" başla cavab səsin eşidilməyəcəyi məsafədədir. Məsəl üçün bir insan maşınla gedir. Maşının içində deyil, ortala orta, orta sürətlə də gedir. Tutaq ki, birini gördü yerdə. Hə, ona əlini qaldırar. Çünki ona desə Assalamu alaykum eşitməyəcək. Hə, əlini qaldırır. Hə, o da gördü ki, buna əlini qaldırdı, yəni salamlaşdı. O da bunu deyə bilər. Əlini qaldırır. Əgər ağzı ilə hiss etsə ki, ona dedi, əlini qaldırmaqla bərabər dedi Assalamu alaykum, sən də helal əli qaldıraraq, ağzını tərbədərək Aleyküssalam de. Çünki dəyərli müsəlmanlar, bu salamlaşma nə üçündür? Bunun fəlsəfəsi nədir? Bunun fəlsəfəsi budur ki, qəlblər bir-birini sefsin. Həqiqətən də bu kəlmə sevdirir ha qəlbləri. Bu kəlmə qəlbləri sevdirir. Nifrəti məhv edir. Köhnədən yaşanmış çox şey məhv edir. Bir kəlmə söz. Assalamu aleykum. Çünki bu mübarək sözdür. Bu sözü Allah ilk dəfə babamız Adəmə öyrədib. Ona görə də bunu deyək. Bunun məğzi budur ki, biz bir-birimizə salam verib cavabını alaq. İstəyiriksə ki, qəlblərimiz bir-birinə bağlansın, bu şəkildə edək. Cavabını səslə verək. Qayda qaydalara riayət edək ki, həm mükafatlanaq, həm də bir-birimizə bağlanaq. Salamlaşma bir dediyimiz dillə olduğu. Bunun bir də bədənlə salamlaşma da vardır. Üstəgəl ha, yəni bunu dillə dedikdən sonra bədənlə salamlaşma. Yəni əl-ələ uzadıb görüşmək. Əl-ələ uzadanda niyə sağ əl uzadılır? Sol əl uzatmaq qadağandır. Yalnız sağ əli olmayan bunu edə bilər və yaxud da ki sağ əlində arçı var, əlini bağlayıb ular. Nəsə olub yoxsa belə solla görüşmək olmaz. Niyə? Çünki insanlar həmişə silahı sağ əlinə tutur. Adətən belədir. İndi solaxay da ola bilər, amma normal budur ki, insanın silahı sağ əlində olur. Bir-biri ilə görüşəndə əlini uzadır ki ona, mənim əlim boşdur. Yəni sənə qarşı səmimiyəm. Bunun görüntü səbəbi budur. Yəni əlimdə silah yoxdur. Ona görə görüşərsən qayda var. Əli arxada qoymazlar. Bilinlə görüşərkən Əli cibdə qoymazlar. Çünki bu şübhədir. Əlində görəsən nə var? Qəflətən mənə hansı zərbəni vurmaq istəyir? Düşüncəsi yarada bilər. Əli açmaq lazımdır. Biri ilə söhbət edərkən əlin çöldə olmalıdır. Və görüşərkən əlini uzatmalısan ki, əlim boşdur. Bunun zahiri səbəbi budur, batinin səbəbi isə əl Əli tutanda insandan bu insanların bir-birinə sevgi sinirin ötürür. Yəni bu həqiqətən də elədir. Bu burada qeyri-adi deyil, hər birimiz də bunu səmimi dostlarımızda görmüşük. Görüşərkən hətta əlin keyfiyyətindən hiss edirik ki, bu sevir, sevmir. İnsan vardır görüşərkən barmaqlarının ucunu verir sənə. Bax o insan cahildir. İndi səb təsadüfən olubsa başqa, amma normal deyil. Əlin içini o biri ələ vermək lazımdır və onu sıx, sıxmaq daha incitmək deyil, bu qadağandır. E, yəni onu bağrıva basırmış kimi onun əlini qucaqla. Bax bu sevgidir. Axı bizə bunu sevgi üçün öyrədiblər. Ona görə də görüşərkən dillə dedik: "Assalamu alaykum." Bir də el-ələ uzadıb görüşməkdir ki, yəni mənim sənə qarşı səmimiyyəm. Üstə gəl bunun bir də mualaka növü var. Mualaka. Mualaka e, bir-birini bağrına basmaqdır. Bağrına basmaq, ha, öpmək yoxdur. Ümumiyyətlə görüşərkən öpmək cahillərin adətidir. Öpmək deyil. Eh, qadınlar bir-birilə bir-birini öpürlər, o qadınlara məxsus başqadır. Yəni kişi kişi ilə görüşərkən öpməz. İstəsən övladın olsun, istəsən dostun olsun. Mualaqə edə bilərsən. Bu da ki, çoxdan görmədiyinə. Hər gün, hər hər dəfə görüşəndə daha qucaqlaşmaq olmaz. Çoxdan da görmürdün. İndi gördün, səfərdən gəldi və onu bağrına basa bilirsən. Çünki ilk dəfə bu adəti İbrahim əleyhissalamla Zulqarneyn arasında olmuşdur. Zulqarneyn İbrahim əleyhissalamla, eee, Məkkə şəhərində görüşürlər. Orada görüşərkən İbrahim əleyhissalam Zulqarneyn-i bağrına basır. Bu bir e, tarixi sənəddə keçir, doğrusunu Allah bilir. E, İbnə Kəsir də bunu qeyd edir. Yəni bağrə basmaq, müaləqə görüşünü İbrahim əleyhissalam e, Zulqarneyni belə bağrına basmışdı. Yəni tarixdəki iki Zulqarneyn var. Var Makedon e, İskəndərdir. Bu həmin Zulqarneynlərin ikisinin də adı İskəndərdir. Biri Makedonalı İskəndərdir. Biri də bildiyimiz Zulqarney olan İskəndər. Bu nömün olub. Amma Makedonalı İskəndər isə kafir olmuşdu. Yəni Roma'nın imperatorlarından biri olan Aleksandr. O kafir olmuşdu, müşrik olmuşdu. Amma o da dünyanı fəth etmişdi böyük hissəsini. Bildiyimiz İskəndər üzr-u-qarnəyində dünyanı fəth edən adamdır. Amma bu qədim idi. Yəni Eramusdan təqribən 3000 il qabaq yaşamış bir insandır. İbrahim əleyhissalamın zamanında yaşayıb. Bax onlar görüşərkən bir-birlərini bağırlarına basdılar. Kişilər də biri ilə birinə bir-birilə görüşərkən bunu edə bilərlər. Bu da ki, yəni çox keç gördüyün birini. Bu da bağıra basmaq şəklində. Daha bəzi adətlər var. Görüşür, biri burununu o birinin burununa vurur. Ərəblərdə vardır bu. Burunların uclarını bir-birinə toxundururlar. Biri yumruqlarının yumruq bir-birinə vurur. Biri dirsəklərini dirsəyinə vurur ə bəziləri başlarını vururlar bir-birinə. Yəni bunların heç biri tam sünnə deyil. Bunların hər birini hansı adətdən yaranıb, necə çıxıbsa daha biz o detallara getmirik. Hamısının bir tərəfi gedir cahilliyə çıxır. Cahilliyə çıxır. Məsələn baş-başa vurmaq. Əslində bu baş-başa vurmaq adəti nədir? Əslində baş-başa vurmaq deyil idi. Mualləqə idi. Yəni görüşərkən, görüşürsən Sənin üzübün yanağı o birin dostumun yanağına dəyir. Yəni saqqalın onun saqqalına dəyir. Bu zira görüş idi. Yəni o sevincdən onu həm bağrına basır, həm də üz başını onun başına dayırdı. Ki yəni səni sevirəm. Yəni səninsin, e, darıxmışam kimi. Bu sevgi aləməti. Daha baş-başa vurmaq, kəllə vurmaq kimi deyili idi. Bax, bunu insanlar zamanla unutdular və hamısı getdi, baş başa vurmaq qaldı. Bu doğru deyil. E, yəni adətdir, yəni günah deyil, amma ki İslamda qaynağı yoxdur. İslamda qaynağı olan münasibət bağra basmaq. Deməli bu da bədən görüşməsidir. Yəni bədənlərin də bir-birinə, bir-birini e, sevgi ötürməsidir. Dəyərli müsəlmanlar, ə e, gəlin e, salamlaşarkən bir-birimizə Allahın bizim üçün seçdiyi sözləri deyək. Gözəl şəkildə salamlaşaq. Ondan sonra milli adətlərimizi də etməkdə qadağa yoxdur. Hansında iki qadağa yoxdur. E, yəni qadağan olanı nədir? Öpmək. Kişilərin bir-birini öpməsi bu doğru deyil. Kişi kişi ilə görüşərkən bir-birini öpməz. İllə ki müasir dövrümüzün gənclərində bu çoxdur. Yəni cinslə də tövsiyə olunur ki, belə adətləri tərk edin. Yəni bu, e, həqiqətən də kişinin kişiliq qüruruna xəter gətirir. Yəni o onu, eee, e, ciddi kişidən isə yumuşaq bir kişiyə bənzədir. Yəni bu da e, bizə yaraşmayan adətdir. Müsəlmana yaraşmayan adətdir. Qoy Avropalı kişilər bir-birlərini öpsünlər. O bizə aid deyil. Allah Subhanahu taala bizə hidayət etsin və bir də onu da xatırladım ki, salamlaşma bir başlanğıcdadır, bir də sonda dır. Bəli, ayrılarkən də salamlaşarlar. Çünki salamlaşmanın mənasını anladıq ki, Allahın rəhməti, bərəkəti olsun üzərinizə. Görüşərkən də deyərlər, ayrılarkən də deyərlər. Elə biz də bu sünnəyə əməl edərək sizinlə bu şəkildə ayrılırıq. Assalamu aleykum və rəhmətullah və bərəkətu